Salam Məhəmməzlərim, Eman mətbəxinə xoş gəlmişsiniz və bugün mən siz üçün Azərbaycan mətbəxinə aid quymaq hazırlayacağım. Quymaq hazırlamaqdan ötəri bizə nə lazım olacaq? 200 qram kərə yağı, bizə lazım olacaq duz, bizə lazım olacaq sarı kök, darçın, şəkər, un. Burada məndə su 1 litrə yaxındır və mən Şamaxı zonasına aid bugün quymağıma fərqli olaraq rəziyana əlavə edəcəm. Bildiyiniz kimi mən Şamaxı gəliniyəm və mənim rəhmətli qaynanam quymaq çalanda quymağa rəziyana əlavə edirlər Şamaxı bölgəsində və mən sizi inandırım ki, quymaq daha da dadlı olur, daha da ətirli olur, çox möhtəşəm olur. Tavama qoymuşam. Plitkanın üstünə yağı əlavə eləyirik və gözləyirik ki, yağımız ərisin. Yağım əridi. Mən bura deməli, bir dolu çay qaşığı olmayan duz əlavə eləyirəm. Mən bura belə balaca bir qaşıq rəziyana əlavə eləyirəm. Və dolu olmayan çay qaşığı sarı kök. Və mən bura bir stakan unu əlavə elədim. Və mən başlayıram unu qızartmağa. Oraca der ki, eynən halva kimi. Tamam qızartmamaq şərti ilə bizim unumuz qəşəyə qorulmalıdır ki, Hazır quymaq çox gözəl, dadlı, ətirli olmalıdır. Və mən davam edirəm qızartmağa. Və mən unumu qovurmağa davam edirəm. Mənə lazımdır ki, mənim unum, deməli, halvanın umacını xatırlasın da, yəni biraz qızarsın. Çox yox, amma biraz. İnandırım sizə ki, çox və çox dadlı bir quymaq alınır. Ələ xüsus da burada rəziyananın olmağı. Həm də rəziyana mən belə deyim, siz bilirsiniz ki, quymaq dadlı yeməkdir və rəziyananın burada rolu, rəziyana qoymur ki, məydə qıcqırsın, məydə köpsün. Ona görə də, yəni ki, sual gələ bilər ki, Elmirə xanım, niyə rəziyana? İnanırsınız ki, çox və çox ağıllı bir fikir idi, kim ki bunu fikirləşib və Allah mənim qaynanama rəhmət eləsin. Artıq mənim unum hazırdır. Baxın, görün, hətta yağı çıxıb üzünə. O nə deməkdir? O deməkdir ki, bura suyu əlavə eləməyin. Zamanı gəldi və mən yavaş-yavaş, məndə burada 1 litr su var, tam qaynar da deyil, amma soyuq da deyil və mən yavaş-yavaş bunu qarışdırıram ki, yumuranmasın aramına, mənə yumurta çırpanla daha rahatdır, baxın görün, diqqətlə. Su çox aparır, quymaq. Və mən suyumu əlavə edirəm. Elə eləyin ki,
yumru qalmasın. Qoymaq üçün hərçənd ki yaxşı olardı ki qədimi alümin tavalar, qalın alümin tavalar. Məsəl üçün mən həmişə Şamaxıda çalanda görürdüm ki alümin ləyənlərdə çalırlar. Orada hərçənd ki bir stakan unun qoymağı çalınmırdı. Amma buradakı qoymaq, yəni bir stakan un, 200 qram yağ, təmiz, belə deyim, 4-5 nəfər rahatca yeyə bilər. Və mən davam edirəm suyumu əlavə eləməyə. Su çox da ola bilər. Amma bugünkü məndə onu da vurğuluyum ki, quymaqda unun ad yatdığı yoxdur. Hansı unla istəyirsiniz çalın. Kərə yağ sizin zövqünüzə aiddir. Amma mütləq kərə yağı olmalıdır. 200 qram. Rəngi gözəl, ətri inanılmaz. Mətbəxi rəzyana iyi bürüyüb. Tam, bak 1 litr, 1 stakan un, 200 qram yağ, 1 çay qaşığı dolu olmayan duz, yenə də zövqünüzə baxır və əziz, mənim əzizlərim, sarı köp çay qaşığı dolu olmayan rəzyana. Mən indi balaca qaşığla işlədim. Siz onu da bir çay qaşığı edə bilərsiniz. Zövqə görə əlavə eləməyə də bilərsiniz. Və mən nə edirəm? Mən deməli, bax belə düzəliş verirəm quymağa. Və mən quymağı qoyuram bişməyə. Ora qədər ki, yağa düşsün. İndi ardıcılığın siz yenə görəcəksiniz. Quymağımız hazır olmaq ərəfəsindədir. Mən onu hardan bilirəm. Baxın, görün, artıq bababı qazmağın bir hissəsi. Deməli, bu cür tavanın materialı budur deyənə, bu, bax, belə tez aralanır. Amma kim ki alümin tavada quymağı çalacaqsa, deməli, qazmaq tavadan qopsun deyə dəsmalı soyuq suyla istadın, tavanı qoyursunuz dəsmalın üstünə və sizin qazmağınız Hasan sizə, yəni ki, tavadan qopacaq. Və onu vurğulayım ki, quymağımın bişməyinə, deməli, artıq 45 dəqiqədir bişir. Deməli, üst-üstə 1 saata quymaq hazır olur. Artıq quymağımız hazırdır. Baxın, görün. Bu, bunun aşağıdakı. Mənim əzlərim, heç o quymağı belə qarışdırmayın. Əks halda siz qazmağı pozacaqsınız. Bu mənim qazmağım, baxın görün, hətta tavanın qıraqlarından da çıxır, quymağım hazırdır. Bir dənə bir əlavə eləmək istəyirəm. Quymaq hardan irəli gəlib? Quymaq kasıb təbəqə olan insanların yeməyidir. Yəni, yemək məhdud idi, un əllərin altında var idi, yağ əllərin altında var idi, yəni sırf bu. Kətdə yaşayan insanlara xas olan bir yeməkdir. Səhər-səhər oruç tutanlar və orucludan sonra quymaq çalıb yiyirdilər. Quymaq insanda tutumu haradasa bir 7 saat saxlayır. İnsan 7 saat, 6 saat ərzində acmır. Quymaq oradan irəli gəlib. İndi isə maşallah, yəni quymaq çox sevilən bir yeməkdir. Quymağı bu saat hamı çalır, yəni ki, çox ləzzətli bir Azərbaycan mətbəxini, mən həmişə demişəm ki, Azərbaycan mətbəxi unikal mətbəxdir, onun da bir yeməyin biri sırf quymaq.
Ve quymağı servis edirəm boş qaba. Yani sizi qorxutmasın ki, boş qabın qırağına quymaq deyil. Heç bir problem yoxdur. Biz onu axırda sizinle bak belə salfetka köməklə və mən vurğuladığım kimi bu 4-5 o da baxır quymağın yemək tərzinə. Bu sizi çaşdırmasın ki boş qabın qırağına. Bak beləcə nə. Mənə lazımdır quymağı çəkmək boş qaba ki mən qazmaqdan da istifadə edə bilim. Deməli mən buna bax belə pisok səpirəm. Yəni şəkər. Bax belə. Və siz yedicə zövqünüzə görə şəkəri əlavə edə bilərsiniz. Deməli, olmazın olmaz bizim darçınımız. Və belə. Və mən indi başlayacağım qazmağı servis eləməyə. Sıra gəldi bizim gözəlimiz qazmağa. Və mən vurğuladığım kimi burada tavanın əhəmiyyəti çoxdur. Yenə də problem deyil. Və çox böyük olmamaq şərti ilə biz bunu bax belə bu cürünə. Yəni, ürəyiniz nə istəyirsə, qazmağı elə də mənim belə xoşuma gəlir ki, belə səliqəli olsun. Və yenə də bir az qazmağın üstünə darçın və belə. Və bir az şəkər. Və təbii ki, sonuç gözəl, nəticə gözəl. Baxın, görün, bizim milli mətbəximizin bir gözəlliyini mən bugün sizə təqdim elədim, quymaqdır. Və mən sizi inandırım ki, quymağın heç bir ziyanı yoxdur. Niyə? Çünki burada zəfəran var, burada darçın var. Yəni, siz əyəm həftədə bir dəfə darçını yiyirsiniz, ləzzətini görsünüz, quymaqdan əl çəkmərsiniz. Buyurun, hazırlayın, yiyin, nuş olsun.